Məlumdur. Sirvan nə var? Hamısı məlumdur. Deməli, Rövşənin həyat yoldaşı Zəhra xanım gəldi anamla mənim yanıma İrana. Dedilər ki, Rövşənin bir medyusdə tələbə dostu var. Onun qızı, o istəyir ki, Rövşən onun qızı ilə evlənsin. Rövşənin oğlu onun qızı ilə evlənsin. Mən də dedim ki, yaxşı. Rövşənin oğlunu deməli, Moskvada çox yaxşı qarşıladılar. Orada xüsusi xidmətlərdən gəldilər, buna telefon zad verdilər ki, bir şey olsa bizə deyə bilərsin. O Amerikadan gəlmişdi, yanıma bilirsiniz. Amerikada Boston Universitetini bitirib gəlmişdi yanıma. Amerikada Boston Universitetini bitirən o ali savadlı hüquqşünas idi. Amerika Dəniz Piyadasının Dəniz Piyadası Akademiyasına qəbul olmuşdu və ora qəbul edilərkən ona demişdilər ki, sən Amerika Birləşmiş Ştatlarına sadiq olacaqsan. Rövşən demişdi ki, Laçın demişdi ki, mən ancaq Azərbaycan dövlətinə sadiq ola bilərəm, bir də xidmət etdiyim orduya. Əgər Amerika ordusunda xidmət edəcəm ki, mən ona sadiq olacaq. Bu, Laçın getdi Moskvaya. Qızla görüşdülər, toy elədilər, evləndilər. Dün ki, Laçın, nə qədər ki, sən Azərbaycanın xaricindəsən, İlham Əliyə çalışacaq səni öldürsün. Amma sən Bakıda olsan, o səni özü kimi qoruyacaq. Çünki sən elə özün elə belə də ölsən, cəmat deyəcək ki, o öldürürsün mənim. Laçın gedir Bakıya. Bakıya gedəndən sonra orada qohumlarda da yaxşı qarşılayırlar. Qohumlarımız onu çox şeylədi, o da çıxır gedir Moskvaya. Oradan qaydandan sonra özü səhlənkar aparır Laçın çox. Nədir mənanədə gərək? Siz heç kəsin yanına qonaq zat getməyəsən, yemək yeməyəsən heç kəsin yanına. Orada təsadüfən, güya ki, dırnaq arası, bununla məktəbdə oxumuş bir oğlanla tanış olur. Tanış olur, yoxa rast gəlir, tanış ki, məktəbdə oxuyurlar bir yerdə. Bu da bunu dəvət edir qonaqlığa, onun yanında olan adam deyir ki, o da bizim qonumdur, deyir ki, Laçın getdi oradan qaydandan sonra halı belə bitərdi. Gec qayıtdı o oğlanın evindən. Bir yatdı, sər tezdən durdum. Gördüm ki, Laçın oturub kresloda, burnundan qan açılıb, ölübdür. Mənə də zəng elədilər, istəmişdilər ora Laçın otağına narkotik zad atsınlar, desinlər ki, güya dozirovkadan ölüb, neynifdir. Rusiya xüsusi xidmətləri imkan verməyib buna, və ya adısa başlayırsın.